Salam, əziz izləyicilər. Bu gün mənə ən çox verilən suallardan birinə cavablayacağam. 1 Bir yaş 6 aylıq qızım yeməklərini özü necə sərbəst yeyir? Bunun ən əsas səbəbi qızım əlavə qidaya yeni başlayanda ona yeri göy batırsa belə rahat şəkildə yemək yeməyinə imkan yaratmağım oldu. Çox zaman valideynlər körpənin paltarlarını çikləndirməyindən narahat olur. Məsələn, mənim qızım ik zamanlarda önlüyü taxsam belə əynindən çıxarırdı. Buna görə də hər yemək yediktən sonra paltarlarını dəyişməli olurdu. Əgər paltarın ləkələnməyindən narahat olacaqsınızsa, uşağa yemək yedizərkən sadə badilərdən istifadə edin. Həmçinin yer xalça çiklənməsindəyə ayaq altına bir şey sərin İkinci tövsiyəm isə körpəniz çəngəl və qaşıqla davranmağı öyrənməlidir. Buna görə də hər zaman körpəyə qaşıqla yemək yedizdirirsinizsə, onun əlinə də bir qaşıq, çəngəllə yedizdirirsinizsə, ona da bir çəngəl verin. Bununla sizin etdiklərinizi yamsılayacaq və nəticədə çəngəl və qaşıq tutmağı öyrənəcək. Bunu da qeyd edim ki, çəngəl və qaşğın forması körpə üçün əhəmiyyətlidir. Sizə qızımın rahatlıqla istifadə etdiyi çəngəl, qaşıq, bıçaq dəstini göstərəcəyəm. Bu gördüyünüz dəst körpələrin 5 yaşına qədər istifadəsi üçün nəzərdə tutulub. Tutacaq yerləri, körpələrin əlinə uyğun dizayn edilib bıçağın başlığı körpənin yeməyini kəssə belə əlinə heç bir zərər yetirmir. Bu dəstin digər gözəl cəhəti isə öz qutusu sayəsində istədiyiniz yerə özünüzlə rahat bir şəkildə apara bilərsiniz. Bu məhsulu Toko Baby Az səhifəsindən əldə edə bilərsiniz. Sizə razı qaldığım digər məhsuluda da tanış etmək istəyirəm. Gördüyünüz qızımın su butulkası Qızım əlavə qidaya başladığı ilk gündən bəri bu butulkadan istifadə edir. Rahatlıqla açılıb bağlanır. Həmçinin içərisində su tənzimləyici var. Uşağınızın suyu içmək üçün butulkanı göyə qaldırmaqına ehtiyacı yoxdur. Çünki içərisindəki subpetkası istənilən tərəfə əyilir. Bununla da körpə rahat bir şəkildə su içir. Bunu da Toko Baby as səhifəsindən əldə edə bilərsiniz. Mənim qızım dəya bilmərəm ki, tam sərbəst şəkildə yemək yeyir. Çünki bəzən şorba olduqda və ya böyüklərin belə götürməkdə çətinlik çəkdir yeməklər olduqda, əlində çəngəli qaşığı olmaq şərti ilə mən də onu yedizdirməyə kömək edirəm. Uşağın ilk öyrəndiyi zamanlarda, uşaq ac qalmasın deyə, özü bir qaşıq yeməyə çalışarkən, siz də başqa bir qaşıqla onu yedizdirin. Çünki öyrənməyə yeni başlayanda deməyinin yardan çoxu yerdə olacaq. Ümid edirəm ki, bu video ilə sualınıza cavab tapdınız. Sizin də hər hansı bir məsləhətiniz varsa, rəy bölməsində zəhmət olmasa bildirərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Özünüzdən mütləq olun, hələlik.